теперь несколько важных, очень важных слов. Heç kimdə şübhə olmamalıdır ki, Rusiya birbaşa hücum potensial təcavüzkarın darmadağın edilməsi və onun üçün dəhşətli nəticələrə gətirib çıxaracaq. Bu sözləri Rusiya prezidenti Vladimir Putin xalqa müraciətində deyib. Kimsə bizə mani olmağa, xüsusən ölkəmiz üçün, xalqımız üçün təhlükə yaratmağa çalışsa, bilməlidir ki, Rusiyanın cavabı özünü gözlətməyəcək və tarixinizdə hələ heç vaxt rastlaşmadığımız nəticələrə gətirib çıxaracaq. Biz hadisələrin bu cür inkişafına hazırıq və bu barədə lazım olan bütün qərarlar qəbul edilib. Ümid edirəm ki, sözlərimi eşidəcəklər deyə Rusiyalı lider əlavə edib. Теперь несколько важных, очень важных слов для тех, у кого может возникнуть соблазн со стороны вмешаться в происходящее событие. Кто бы ни пытался помешать нам, а тем более создать угрозы для нашей страны, для нашего народа, должны знать, что ответ России будет незамедлительным и приведет вас к таким последствиям, с которыми вы в своей истории еще никогда не сталкивались. Мы готовы к любому развитию событий. Все необходимые в этой связи решения приняты. Надеюсь, что я буду услышан.